Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Bu gün Tovuzun Dondar Quşçu kəndində yaşayan vətəndaşlardan biri kanalımıza maraqlı video görüntü göndərib. Videonu çəkən şəxs 10 yaşlı Nərminin qətlində şübhəli bilinən İlkin Süleymanovla bağlı kənd sakinləri ilə söhbət edib. Maraqlı budur ki, kənd sakinləri İlkin Süleymanovla bağlı yüksək fikirdədirlər və onun bu cür vəhşicəsinə qətl törətməsinə inanmırlar. Onun hadisə törətməklə bağlı nəsə əvəzəsə? Biz Yaxın kəndinsiniz. Biz bax bu kəndin mən kəndini yaraldırırız. Hamımız araşırıq, ancaq gözləyirik. Bax o, yəni gözləyirdinizmi? Yəni o elə bir, yəni hadisənin olacağını. Kənd sakinləri arasında. Çox minnətdarıq. Bu deyilən çox gözəl ailədir. Çox ailədir. Ailədir. İki dəfə saylım ailədir. Hə, deyilər onda rəsəsindir. Çox ziyalıdır. Bu ziyalı, ziyanın hamısını qurulur. O savadlıyıq, hamısını təsir. Bəli, bəli. Onu deyə prezident Qostaranzama götürəndən sonra deyir, onu şey edib və kimisə tutub saxlayıb var və ona qədər heç kim saxlanılmamışdı axı, yəni heç kəs yox idi. O, oca saxlayandan sonra onu prezident deyib ki, Qostaranzama xüsusi icraata götürüb, ondan sonra məcbur bir nəfər saxlanıb, o bir nəfər də ilkin olubdur. Amma kənd sakinlərində, yəni ilkin... Hamı sevdiyin yəni zaten ilkin olubdur. Deyir, o ilkin deyil olmasına bağlı heç kim yəni umamır ki, yəni bu ola bilər. Ziyalı uşaq. Məsələn, universitet qutarmışım. Lumunu suvadını Moskvada qutarır. O yüzden o şey, haradasa deyil, mətbuatda mı işləyib, haradasa nəsə bir işləyib. Artası çıxardı, beləmi? Bunu ola bilərmi? Bunu şəhərliklər nəsə edirlər? Vallahi, işinə deyəcəm. Bəli, ya qorxu zad var mı kənd sakinlər arasında ki, burada molla zad vardır. Mollamız burada yəni elə bir kənd sakinlər arasında qorxu var mı ki, yəni heç kim uşağını buraxmasın çölə, yəni bir məsələ elə bir şey yox. Qorxu ilə birlik, içindən belə şübhəmiz var. Yox, şu planla onu düşünün. Həmiz ailənin. Həmiz ailənin. Elə danışırlar, kənd sakinləri ilə danışırlar. Belə hamı şübhəmiz. Mən niyə, niyə, onda niyə saxlasınlar onu? Saxlayıq, yəni, başım sorunlu. Videolarımızdan anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildiriş butonunu açmağı unutmayın.